Bəhram Baxırzadənin səhhətində hələlik dəyişiklik yoxdur, stabildir, reanimasiyadadır. Kultas xəbər verir ki, bu sözləri Mərkəzi Gömrük Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən əməkdar artist Bəhram Baxırzadənin səhhətindəki son vəziyyət haqqında xanımı Şəhla Baxırzadə deyib. Mən özüm də həkiməm. Bəhram reanimasiyada olduğu üçün həkimlərə hər an hər şey ola bilər deyə ümid verici bir söz demirlər. Amma əllərindən gələni edirlər. Dua edirik. Qeyd edək ki, Bəhram Baxırzadə iyunun 13-dən Mərkəzi Gömrük Xəstəxanasının reanimasiya şöbəsinə köçürülüb. Onun ağciyər toxumasının 90%-dən çox zədələndiyi məlum olub. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.